Bildiyse keçək bioloji müharibəyə. Vaksinasiya prosesi ölkəmizdə sürətlə davam edir. COVID-19 koronavirus pandemiyasına qarşı, yəni bu hələ ki ən effektiv vasitə vaksinasiyadır. Məsələdən yan keçmək olmaz. Əvvəl yadımdadırsa, yanvar ayındakı bu vaksinasiya prosesi başlayanda daha çox yaşlı insanlar bu prosesə cəlb olmadı və dövlət işçiləri, dövlət orqanlarında çalışan əməkdaşlar, indi isə gənclər də burada. Gənclər daha fəal iştirak edir bu prosesdə, bəli. Tanış olaq bu proseslə ətraf. Bu ilin yanvarın 18-dən başlanılan vaksinasiya prosesi sürətlə davam edir. Azərbaycanda COVID-19 əleyhinə vurulan vaksin dozalarının sayı 8 milyonu ötüb. Hazırda peyvənd edilənlər sırasında gənclər üstünlük təşkil edir. Əsas səbəb isə təhsil müəssisələrində tədrisin yenidən bərpasıdır. Ölkə üzrə bütün təhsil işçilərinin də 86%-i vaksinasiyadan keçib. Hal-hazırda 36.881 nəfərə ümumi olaraq vaksinasiya olunub. Onların içərisində o deməli Sinovac dozasına vurulanlar deməli 36.881, Pfizer isə 2.220-dir. Sinovac-ı biz başlamışıq 18 yanvar 21-ci il tarixindən. Pfizer isə bizdə başlayıb avqust ayının 19-undan. Və bu müddətdə müraciət edənlər həddindən artıq çoxdur. İkinci doza idi ya ikinci doza? İkinci dozadır. İki doz Sinovac eləmişəm. Artıq Pfizer-ə məsləhət gördülər, onu etdim. Çox şükür. Vəziyyətiniz necədir? Yaxşı, şükür, yaxşı. Peyvənd olunaq, sağlam qalaq. Başqa heç nə? Hamıya məsləhət görürəm. Çünki bu bizim hamımızın yəni immunitetimiz olmalıdır ki, cəmiyyətimiz əvvəlki günlərinə qayıda bilsin, gözəl günlərimizə qayıda bilək. Neçənci dozanı vurdurdun? İkini vurdum. Necə hiss edirsiniz özünüzü? Gözəl. Proses necə keçdi? Lap əla. Lap əla. Birinci doza idi ya ikinci doza? Birinci doza. Niyə Pfizer vaksinin üstünlük verdi? Həkim mənə məsləhət gör. Həkim. Necə keçdi, özünüzü necə hiss edirsiniz? Baba, yaxşı. Olduğumuz klinikada həm Pfizer, həm də ki Sinovac peyvəndi vurdurmaq mümkündür. Peyvənd vurdurduqdan sonra şəxslər bu otağa gəlirlər və 5-10 dəqiqə ərzində səhhətlərində hər hansı bir problem olmazsa evə buraxılırlar. Sıxlığın və vaxt itkisinin qarşısının alınması məqsədi ilə vətəndaşlar Randevu İTİS-COVAZ saytından onlayn növbə götürə bilərlər. Vaksinasiya üçün müraciət edənlər sosial məsafəni gözləməli, maskadan istifadəni unutmamalıdırlar. Aysman Aslanova, Fəzal Kamalov, Telesəhər.